Ölkədə ictimai siyasi durum hansı vəziyyətdədir və nəzərə alsaq ki, Tofiq Yaqublunun aclıq aksiyası məsələsi var və o hələ də həbsdədir, indi hospitala köçürülüb. Ümumiyyətlə, elə Tofiq Yaqublundan başlayaq, davam edək ölkədəki ictimai siyasi durumun təhlilinə. Ölkədəki siyasi durum gərgindir, bilirsiniz, bu pandemiya, bu ümumiyyətlə son 2-3 ildə devalivasiyalar, neftin düşməsi, sonra bu hakimiyyətin islahatlar cəhdi, hakimiyyət daxilində köhnələr, yenilər qarşı durması, müxalifətin özünün yenilənməsi, bilirsiniz, cəbhə xətti və s. ölkədə vəziyyət gərgindir və ümumiyyətlə bu siyasi məhbus problemi neçə illər Damokl qılıncı kimi Azərbaycan dövlətinin başındadır. Məncə bundan artıq qurtulmaq lazımdır, məqamdır. Yəni zaten əfvə müraciətlər olunub, geniş əfv gözləyirik. Yəni, təbii ki, amnistiya olsa daha gözəl olar, çox insana bıraxsın, amma çox da bir geniş əfv olsun və siyasi məhbusa nəhayət ki, azad edilsin. Yəni ki, bu problemdən Azərbaycan qurtulsun. Çünki bu lazımsız həbslər, məsələn, Rəhim Qazıyev həbs edildi. Bir dənə söz demişdi, səhv söz demişdi, amma Rəhim Qazıyev nə tərəfə göstərir, yaşlı adam. Amma sonra azad etdilər onu. İndi biz yəni eyninlə gözləyirik ki, istər Məhməd İbrahimdən iki əsas o maddələr götürdülər, bu müsbət aldı. Onun da azadlıq olmasını gözləyirik. İstər Tofiq Yaqublu olsun, Qarabağ qazisi Asif Yusifli olsun və digərləri olsun, fərq etməz, Bəxtiyar İmanlı olsun və digər sıralı müxalifətçilər olsun, bu olsun bu dindarlar içində, məsəl üçün orada dindarlar arasında da var insanlar, onlar da. Yəni ki, ümumiyyətlə bu, bir siz yumuşalma olmalıdır bu proses, yumuşalmaya doğru getməlidir, ölkə daxilində bir sülh, bir qarşılıqlı bir inam yaranmalıdır. Nəzərə alsaq ki, Ermənistanla çox ciddi qarşıdurmazsan aslında, bu məsələlər çox vacibdir. Siz qeyd edirsiniz, Ermənistanla çox ciddi bir mərhələdəyik. Onların qondarma prezidenti, yəni Dağlıq Qarabağın qondarma respublikası, yəni qondarma prezidenti də belə bir bəyanatla çıxış etdi ki, biz ancaq müharibə tələb edirik. Yəni, sülh danışıqlarına söhbət gedə bilməz. Amma Azərbaycan tərəfinin bir ciddi reaksiyasını görmədik. Azərbaycan tərəfi gecikmirmi bu bəyanatlara cavab verməkdə? Bilirsiniz, son dönəmlərdə Ermənistan olsun, istirilərin saxta qurumu olsun, özləni dövlət adlandıran. Onlar son 2-3 ilə əsasən Paşinyan iqtidara gəlməsi. Yəni ki, bizi provokasiya çəkilir, amma biz çalışırıq o provokasiya getməyə. Yəni, təbii, bu dövlət səviyyəsindədir bu məsələlər. Ola bilsin, bizim hüquq mühafizə orqanlarımız istəyir, kəşfiyyatımız olsun, nələrsə bilirlər. Amma bununla bərabər Azərbaycanın da çox ciddi hazırlığını görürük. Yəni ki, Türkiyənin hərbi təlimlər, Naxçıvanla artıq ikinci dəfə dalbadal hərbi təlimlər, Türkiyənin indiyə qədər olmadığı geniş hərbi təlimlər, Azərbaycanın Rusiyaya atdığı demarşda İlham Əliyevin ilk dəfə olaraq Putinə sən niyə hərbi təyyarələri silahını ermənə daşıysan, bu bizi narahat edir. Şoğubun açıqlamasına baxmayan Ziyafət Əsgər Umitsiz Bikirim buna, bu açıqlamanın gülməli olduğunu adlandırmasa, ne üzərə alınca, yapıqdarın. Nə vaxt biz görmüşük Rusiyaya qarşı bu cür demarşları? Yeni Xarici İşlər Nazirinin Lavrovun dəvət eləməsinə rəhmən birinci Türkiyəyə səfər etməsi, bu hamısı Rusiyaya qarşı bir demarşlar görür. Hətta bugün bir şair yazdı ki, Azərbaycanda Rus bölmələri bağlanır. Yəni bu cür biz bunu görürük və Türkiyə ilə bu sırx xəribi təlimlər hamısı göstərir ki, Azərbaycan ciddi nəyəsə hazırlaşır. Düzdür, bu mən də həmişə demişəm ki, gec ola bilər, biz artıq bu problemi həll eləməli fərq etməz. Yəni ki, istər Rusiya ilə münasibətimiz yaxşı olsun, istər pis olsun. Biz Qüds nümunəsini gördük, Qüds artıq Amerika tərəfindən tanınıb fərq bək. Holland yüksəkliklərinə Amerika tərəfindən tanınıb, yəni bir 30 ildə işğal olmuş ərazidə 40 ildən işğal olanda bu artıq tanınmağa başlanır. Sabah biz bunu geciksək, məsələn, Fransa ilə Türkiyə münasibətləri gərgindir. Azərbaycan da Türkiyəni yanır. Sabah Fransa kim bizə əmin edə bilər ki, Fransa Dağlıq Qarabağ tanımasın, Rusiya Dağlıq Qarabağ tanımasın, Rusiya Abxaziyanı, Cənubi Osetiyanı tanımadı mı? Tanıdı. Eyni, ona görə biz bu problemi təcili sürətdə həll etməliyik öz xeyrimizə, çünki sonra gec ola bilər. Ölkə başçısı islahatlardan danışır, Dağlıq Qarabağ məsələsi gündəmdədir, yəni işğaldan azad olunması. Tofiq Yaqublu və digər siyasi məhbusların həbsdə qalması məsələsi də gündəmdədir və cəmiyyətin böyük bir qismi, ən azından sosial şəbəkələrdən görmək olur ki, Tofiq Yaqublunun azad edilməsini tələb edir. Yəni, bütün bunların fonunda ölkədə hansısa islahatdan danışmağa dəyərmi?
Bilirsiniz, addımlar atılıb. Yəni ki, baxın, partiyalar qeyd olunur. Məsələn, bizim partiyanın adı reyestr qeydiyyatı dəyişildi. Yəni, əvvəllər, məsəl üçün, biz bunu görmürük son dönəmlərdə. Axırıncı dəfə Azərbaycanda siyasi partiya bilirsiniz, neçəndir qeydiyyat alınmış. Səhv eləmirəm, 2008-2000. Və ya, yalnız bir 10 ildə Azərbaycanda nə QHT, nə partiya qeydə alınmadı. Yəni ki, məsələ, Sovet müstəqil və müxalifət yönümü təşkilatlardan, qurumlardan gəlir. Artıq bu proses gedir, bu müsbət prosesdir. Təbii biz istəyirik ki, bunun davamı gəlsin. Yəni, bu islahatlar həm siyasi, həm iqtisadi, məsələn, prezidentin müxalif partiya sədrlərinin görüşünü gözləyirik. Niyə də olmasın artıq? Bilirsiniz, bu müstəvidə Azərbaycanda münasibətlər sivilləşməlidir. Düşmənçilik yox, rəqabətə çevrilməlidir. Heç kəs düşmən gözüylə baxmamalıdır. Bu sivil rəqabətə çevrilməlidir və Azərbaycanda dövlətçi, milli qüvvələr fərq etməz. Bu saat hardadır, hansı yerdədir? Bir yerdə addımlamalıdır. Bu problemləri biz bir yerdə çözməliyik. Çünki Azərbaycan hamımızın evidir. Yəni, birimizin gəmisi batanda biz eyni gəmidə, yəni gəmi batsa, Allah qorusun, hamımız batacaq. Ona görə Azərbaycan adlı bu gəminin batmağa yox, sahilə gedir çatmasına biz bunu etməliyik. Və bunun üçün gələk birlik, bərabərlik olmalıdır. Bir siyasi rəqabət olmalıdır. Azərbaycanda hakimiyyət dəyişməlidir. Amma bu hamısı düşmənçilik yox, siyasi rəqabət fonunda baş verməlidir ki Azərbaycanda nəhayət ki, bu siyasi münasibətlər qurulsun. Əlbəttə, siz də qeyd etdiniz, Azərbaycan Türkiyə bircə hərbi təlimləri lazımdır və bu hərbi təlimlər davam etməlidir. Lakin biz tez-tez hakimiyyət yönümlü insanların, deputatların Rusiya istiqamətində bəyanatlarını görürük və qeyd edirlər ki, onlardan biri də qeyd etmişdir ki, Azərbaycan-Türkiyə münasibətlərinin yaxşılaşması Azərbaycan-Rusiya münasibətlərinə xələl gətirə bilər. Ümumiyyətlə, cəmiyyət olaraq bir Rusiyadan qopma prosesi başlayıb, başlayıbsa bu necə davam etməlidir? Görünən tərəf odur ki, Azərbaycan Türkiyəyə yaxınlaşır və Azərbaycan hakimiyyətinin son Rusiya qarşı demarşları da ilk dəfə edir. Bu görünür, çünki Rusiyanın siyasəti narazılıqdır, siyasətə anlaşılan deyil, Rusiya Ermənistanın arxasında durur və Prezident Əliyev də açıq Paşinyana müraciət eləmişdir, gəl təkbətək savaşaq. Yəni, bu qədər vəziyyət artıq aydın görünür. Və Azərbaycan hakimiyyətinin Türkiyə söykənərək bu adımları atması, həm də Türkiyənin indiki olmadığı qədər hər səviyyəsində Prezident başına, Prezident, Vice-Prezident, Xarici İşlər Naziri, Müdafiə Naziri, Parlamentdə hakim partiya fraksiyası rəhbərliyi, müxalif partiyaların fraksiya rəhbərləri səviyyəsində hər səviyyəsində Azərbaycanın yanındadır. Yəni ki, bu görünür. Azərbaycan da buna söykənib, bu adımları atır, bu təqdirə layiq edir. Çünki Azərbaycan başqa yolu yoxdur. Rusiya Ermənistanın hərbi ittifaqıdır. Azərbaycan da Türkiyənin hərbi ittifaqı olmalıdır. Çünki Azərbaycan tək-bətək Rusiya Ermənistan birliyinə qarşı çıxa bilməz. O güc bizə yoxdur. Ona görə Azərbaycanın bu Türkiyə yaxınlaşması bu təqdirə layiqdir, alqışlanandır və bu daha artıq hərbi ittifaq səviyyəsində Türkiyənin Azərbaycanda mən dəfələr edilmişəm Naxçıvanda və Abşeron yarımadasında hərbi bazalarının qurulması səviyyəsində gəlib çıxmalıdır. Türkiyənin Azərbaycan arasında siyasi hərbi anlaşma imzalanmalıdır. Yəni ki, üçüncü tərəf hücum etdiyi tərəfdə Türkiyə Azərbaycan bir-birinə müharibəyə qoşula bilər. Hətta bu səviyyədə olmalıdır ki, artıq məsələn sabah Azərbaycan Ermənistanla müharibəyə başlayır. Rusiya artıq görsün ki, əgər Azərbaycan Ermənistan tərəfdə çıxış eləsə Türkiyənin qarşısını alacaq. Bu Rusiyanı neytrallaşdırmalıdır. İranla və Rusiyanla sərhədi Azərbaycanla bərabər Türkiyədə o sərhədi qorumalıdır. Biz artıq Rusiya və İranla sərhədi Türk qoşunlarını görəndən sonra Rusiya ilə İran artıq bunların artıq Azərbaycana qarşı bu iştahını, bu vəhşi iştahını azaldacaq. Paralel orada biz də Türkiyə ilə Suriya və İraqdakı sərhədlərini bizim ordu qoşunlarımız köməkli bir yerə qoruya bilər. Yəni, bu səviyyə qədər Azərbaycan-Türkiyə yaxınlaşması olmalıdır. Baxın, Fərid bəy, bu yaxınları Sumqayətdə Türkiyə bayrağının endirilməsi cəhd oldu, Bərdədə endirildi. Bu hamısı, məsələn, bizə informasiya çatır ki, Sumqayətdə ciddi anti-Türkiyə təbliğatı gedir. Türkiyə bizə nə eləyibsə, Rus eləyib bu səviyyədə. Bu araşdırmalıdır. Bunlar nəyin nəticəsidir? Bu, Rusiya, Azərbaycan hakimiyyəti, Rusiya yönümlü o köhnə partlamentin klaturan ayaq qaldırılması, həmən o 5-ci kolonun bu bir üsyanıdır, bu bir müqavimətidir, bunun qarşısı alınmalıdır. DTX Sumqayətin icra hakimi Fərəncindən Bərdən icra hakimi çağırmalıdır. Ən azı dindirilməli nələr baş verir, sizə rəhbər olduğunuz rayonlarda niyə bunlar baş verir, siz niyə buna imkan verirsiniz, o bayrağı indirməyi kim icazə verir, o məmurlar
ən az işdən çıxarılmalı istintaqə cəlb edilməli, biz bu məsələ gecikmələr görürük, yəni bu məsələlər operativ şəkildə həll edilməli isə bax, yəni məsələn müharibə olan təqdirdə Azərbaycan daxilində rahat olsun. Bu yaxınlarda erməni diversantını zərərləşdirən insanlar, zibil, zabit və qızırlarımız işdən qovuldu. Niyə? Bunu kimlər eləyir? Hə? Bu niyə edilir? Bu. Hə, nəsə ola bizim qadələri pozublar, bir cəza kimi başqa yerə göndərir. Hərbi xidmətə işdən qovulmaq nə deməkdir? Bunun yayılması nə deməkdir? Yaxşı. Nə etmək istəyirsiniz? Az o xalqın təzə-təzə orduya inamı, orduya sevgisi qayıdır. Bunu nə etmək istəyirsiniz? Puç eləmək istəyirsiniz? Müharibə astanasındayıq biz. Bu nə etmək istəyirik? Bu bütün bu cəhdlər, bu sabotajlar istər ordu daxilində, istər DTX daxilində çıxır bir başıboş başlayır DTX haqqında danışmaq. DTX gör sözə bax, ay Fərid bəy. DTX ictimaiyyətə açıq olmalıdır. Hansı dünyanın kəşfiyyat orqanı ictimaiyyətə açıq olur? Bu nə deməkdir? Mərkəzi Kəşfiyyat İdarəsi ictimaiyyətə açıqdır. Mİ6 ictimaiyyətə açıqdır. Mossad öz ictimaiyyətinə açıqdır. MİT ictimaiyyətə, adda kəşfiyyat sənliyəcə. Kəşfiyyat bağlı qurumdur. Yəni, bu nə deməkdir? Bu nə demək istəyirək, nə göstərmək istəyirək? Birini çıxardırlar, orada haqqında boş-boş danışır. Onu da tıp sonra biz araşdırdıq kimdir. Orada da hörmət edilmək, qeyri-ciddi bir qəbul edilən bir adamdır. Çıxardırlar, bu qara yaxmalar nədir? Kim bunun başındadır? Kim bunu edir? Kim bunları edir? Nəcmətin Sadıqovdan Qarabağ şalan azad ola bilərmi? Bilirsiniz, Fərid bəy, bu ölkənin Ali Baş Komandanı var. Bu ölkənin Müdafiə Naziri var. Yəni ki, əgər onlar yəni indiki məqamda Nəcməddin Sadıqov mərkəzi qərargah rəhbəri qoyur və hesab edir ki, onu ilə azad etmək olar, mən düşünürəm ki, əsas siyasi iradədir. İlham Əliyev siyasi iradə qoyundan sonra Nəcməddin Sadıqovla da Nəcməddin Sadıqov sizi azad etmək olur. Bəli. Məncə, biz nə Nəcməddin Sadıqova, nə Rusiyanı, nə kimləsə bəhanə edib müharibəni başlamamaq, onu göstərməmək. Müharibə başlanılmalıdır. Əgər Nəcməddin Sadıqov təhlükə etsə, o işindən azad edilməli. Yox təhlükə deyilsə, Ali Baş Komandan artıq müharibə əmri verilməlidir. Bəs niyə gecikir bu müharibə əmrində? Bilirsiniz, onun daxildən deməli, rahat deyilir. Ordudan rahat deyilir. DTX-dan rahat deyilir. Siz deyir ki, orduda bir Türkiyə-Rusiya qarşıdurması gedir. Rus təhsillərlə Türk təhsillər arasında. Yeni bir milli vətənpərvər Türkiyə təhsillər yetişir. Deyilmiş. İnşallah şəhid olan generalı da həmən o belə deyil, hərbi priyadaya aid idi. Və o köylədən qalan Rus təhsillər. O qarşıdurma gedir. Mənə deyir, ordumuz Rus təhsillərdən azad edilməli. Təkcə Nəcməddin Sadıqov yox, bütün o pliyadada o azad edilməli və ancaq milli vətənpərvər zabit gizil heyətimizə ordu verilməli.